Azerbaycan'a gideceğiz şimdi Cumhurbaşkanı Aliyev geçtiğimiz gün medya temsilcilerine konuşmuş 2023'ten beklentileri 2022'yi değerlendirmişti ve özellikle dış politika konusunda önemli mesajlar vermişti Savunma sanayinde, enerjide, ulaştırmada, atılacak adımlar konusunda özellikle Bunu değerlendirmeye devam edeceğiz Aliyev'in açıklamalarını Bakü'ye dönelim şimdi Fatih Avanos karşımızda yanında kıymetli bir konu var Az TV Genel Müdür Yardımcısı Tevfik Abbasov hemen sözü onlara bırakalım bu değerlendirmeler için Azerbaycan Cumhurbaşkanı İlham Aliyev 2023'ün ilk değerlendirmesini başta Asivi as olmak üzere yerel medyanın temsilcileriyle yapmıştı aslında. Ve önemli de açıklamalar vardı. İç kamuoyuna yönelik açıklamalar vardı. Ama tabii daha çok dış politikaya ilişkin Zengezur koridorunda, Laçin koridorundaki yaşananlar ve yine Ermenistan, Fransa ile ilişkiler birçok alanda önemli açıklamaları vardı. Savunma sanayini ilgilendiren yeni bir döneme ilişkin yine mesajları vardı. Bunları o gün orada, o röportajda yer alan sorularıyla aslında gündemi de belirleyen Az Genel Müdür Yardımcısı Sayın Tofik Abbasov'la görüşeceğiz. Efendim yanımıza hoş geldiniz, teşekkür ediyoruz, kırmadınız. Ee, önemli açıklamalardı 2023'te, uzun zamandır da bir açıklama bekliyorduk Sayın Cumhurbaşkanından. Değerlendirmeler aldınız. Sizce manşete çekebileceğiniz ilk önemli konu neydi? Hangi mesajları aldınız Sayın Cumhurbaşkanından? Və təşəkkür edirəm sualınıza görə. Əlbəttə ilk növbədə Azərbaycan prezidenti İlham Əliyev o bildirdi ki, bizim dövlətimizin əsas qayəsi, amacı sülhü qorumaqdır. Digər tərəfdən əməkdaşlıq, münasibətlərin genişlənməsinə böyük ehtiyac var, çünki dünya ağır döənəmdədir. Və ilk növbədə burada Ermənistan gələk baxbu reallıqları nəzərə alsın. Və prezidentin biz Ermənistanla bütün məsələlərimizi həll etmişik deməsi o anlama gəlir ki, bizim artıq heç bir sualımız yoxdur. Lakin Post-müharibə şəraitində nizamı yaratmaqda Ermənistan da iştirak etməlidir. Amma bu prosesdə əngəllər ödən məmləkayətlər var. Onlardan biri başlıcısı Fransadır. Çünki onlar demək olar ki, fransızlar Emmanuel Macron başda olmaq şərti ilə Ermənistanı sülh yolundan kənara çəkərək onu hərbi yoluna, müharibə yoluna sürürlüyür. Burada Hindistanın silah-sursat verməsi var Ermənistanda və prezidentimiz belə bir məqama diqqət yönəltdi ki, İnd Hindistanın Ermənistanə verdiyi silahlar hücum silahlarıdır. Yəni onlar birlikdə 3-cü müharibə kampaniyasını hazırlayırlar. Ancaq biz hər şey hazırlıqdıyən prezident Əhmədəliyev bildirdi ki, biz öz yaxın dostlarımızla və təbii ki, burada ilk növbədə Türkiyə nəzərdə tutulur. Bütün risklərin qarşısını almağa qadirik. Çünki bizim həm hərbi hazırlığımız var, digər tərəfdən biz sülh istəyirik və sülh planımızda, böyük qaydış planımızda öz həllini tapacaq. Və bu baxımdan hesab edirəm ki, həqiqətən də bizim prezidentimiz həmişə reallığa söykənərək, sonra bizim öz resurs bazamıza söykənərək bütün işlərin hamısının açarını görür və onları addım-addım tədricən istifadəsini təmin edə bilər. Sayın Cumhurbaşkanı'nın, prezidentin hem gerbi Azerbaycan'la, Batı Azerbaycan'la da ilgili açıklamaları vardı. Hem de Zengezur Koridoru'na ilişkin, o dehlize ilişkin de açıklamaları vardı. Biz şunu da biliyoruz ki Azerbaycan her duruma karşı İran'la da anlaşmalarının müspet ilerlemeler var. İran üzerinden de bir koridor oluşması için ama diğer taraftan Ermenistan'a da elinde sonunda bu koridor açılacak, uzatmayın gibi bir mesaj verdi. Siz orada hansı önemli nüansları gördünüz? Ənənəvi nüans ondan ibarətdir ki, yollar, kommunikasiyalar hamısı işlək vəziyyətdə olmalıdır. Çünki bəzi kommunikasiyalar bizim bölgədə Ermənistanın aqressiv siyasəti ucu batından qapalı qalmışlar 30 ildən artıq hətta. Və prezidentimiz bildirdi ki, Zəngəzur dəhlizi mütləq işləyəcək. Dedi, istəsə də Ermənistan bunu istəməsə də biz onun üzərində işləyirik və o açılacaq. Digər tərəfdən də bildirdi ki, yəni faktiki olaraq yeni kommunikasiyalar ancaq və ancaq yeni imkanlar vəd edir. Yəni bundan çəkinmək olmaz. Sağlam qüvvlər hamısı bu məntiqi qəbul edirlər, onu həzm edə bilirlər. Lakin Qara qüvvələr, şəhər qüvvələr çalışırlar insanların qarşısında. Səç çəksinlər, onlara problemlər yaratsınlar. Biz təbii ki, hamımız post müharibə reallığını olduğu kimi qəbul edirik. Yəni burada bizdə bilirsiniz ki, məsəl üçün Prezident Rəcəp Tayyib Ərdoğan bizim ə, qardaş dövlətimizin rəhbəri kimi ə, yeni hava limanının açılmasında iştirak etdi və Füzuli limanından sonra Zəngilan limanı açıldı və bu proseslərin içində də ikisində də iki dövlət başçısı, iki qardaş məmləkətin rəhbərləri iştirak ediblər və bunlar nədən xəbər verir bizə? Bunlar ondan xəbər verir ki, yandır yəni, region artıq yeni dəyişikliklərə, yeni transformasiyalara hazırdır, hamilədir və biz görə birgə səylərlə məs e, normal və e, proqnozlara oturuşan həyatın əsaslarını gücləndirək. Burada kommunikasiyalar işləsələr, demək bizim enerji e, siyasətimiz daha geniş bir diversifikasiya imkanları alacaq, şaxhələnmə imkanları alacaq. Digər tərəfdən demək bu e, dəhlizlər həm qərbə gedəcək, həm şərqə, şimaldan cənuba, cənubdan şimala. Bu bəyəm kiməsə risk törədirmi? Əlbəttə ki, yox. Və ona görə də o qüvvələr ki Ermənistanı indi çalışırlar Azərbaycanın qarşı yerindən qaldırsınlar, yeni hərbi kampaniyanı dünyaya gətirsinlər. Onlar əlbəttə ki çalışırlar ki ilk növbədə öz maraqlarını bura yerləşdirsinlər. Çünki bir haldadakı onların əlləri bu yerlərə çatmırsa, elə hesab edirlər ki, yəni biz gərək iqtiyarsız bu proseslərdən əl el çəkək. Elə deyil, hər dövlətin özünün planları var, strateji hədəfləri var və o hədəflərin üzərində biz bir yəşilirik. Türkiyə olaraq, Azərbaycan olaraq, digər bizim dost məmləkayətlərimiz və təbii ki, biz həyatın indi təminatını öz üzərimizə götürmüşük. Çünki əgər dünya risklərlə üzləşdirsə, o riskləri məs əməkdaşlıqla, birgə səylərlə aradan qaldırmaq lazımdır. Çok iyi özetlediniz. Son olarak kısa olarak Sayın Cumhurbaşkanı e, Türkiye ile İsrail'in de adını çekerek biz yeni bir dövrü başlatıyoruz dedi. İstehsal anlamında, bir yerli savunma sanayi anlamında. Bu da çok önemliydi. Artık ihraç eden de bir pozisyona da geçmek istiyoruz. E, Bununla ilgili neler neler e, söylərsiniz? Nə isə Ündüf kamp öyle bir konfiqurasiya yarandı bizim Avrasiya məkanında ki, bizim tərəfdə olan Avrasiya məkanında. Burada elbetde bəzi məqamlarda e, fikir ayrılıqları var idi, təzadlar var idi. Bizim prezident onu bildirir ki, yəni əgər istəsək biz hər bir problemin qarşısına ala bilərik. Yəni həll yollarını tapaq və bunun çündə bizim bir-birimizi eşitməyimiz lazımdır. Biz gərək tərəf müqabiləri olaraq bir-birimizi dinləyək və orta məxrəcə gəlib çataq. Və burada əlbəttə ki, İsrailin adı var, Türkiyənin adı var, Azərbaycanın adı var, digər ölkələrin adı var ki, biz faktiki olaraq həm də texnoloji çağırışlara cavab verək və bu prosesdə də həmahəng çalışmaların öz rolu var. Efendim 2023 yılınızı tebrik ediyoruz. Az bir ailesine uğurlar arzuluyoruz. Başarılarınız daim olsun. Sağ olun, çok sağ olun. Ben de size aynı arzularla müracaat ediyorum ve bilirim ki bizim hem de ortak e, uğurlarımız olacak. İnşallah sağlık olsun. Yeni yeni e, lahelerde görüşene dek. Sağ olun efendim inşallah. Evet Az Genel Müdürü Yardımcısı Sayın e, Tofik Abbasov'la e, Sayın Cumhurbaşkanı'nın açıklamalarının satır ayrıntılarını, kendisi bizzat sorduğu soruları ve önemli manşetleri kendisinden bir dinleme şansı elde ettik diyelim. Bakü'de son notlarda bu şekilde sözü yeniden size bırakalım. Fatih Avanos'a teşekkür ediyoruz. Tofik Abbasov, Asliyevi Genel Müdür Yardımcısı, Cumhurbaşkanı Aliyev'in açıklamalarını Bakü'den değerlendirdi. Avrasya gündemi.